Bəli, niyə Parisin meri, hansı ki heç bir dünyada, dünyanın heç bir bölgəsində, dünya tarixində görünmüyüb ki, hansısa ölkənin şəhər valisi, bələdiyyə başçısı və yaxud icra başçısı gedib digər ölkənin daxili işlərinə qarışa, oradakı münaqişənin belə deyək də, müxtəlif zamanda oradakı hadisələrə qarışa və beləcə məsələlərə xələl gətirə. Fransanın xarici siyasəti var, Fransanın daxili siyasəti var, Fransanın müdafiə naziri var, prezidenti var. Mer kimdir? Və o hansı üzlə, hansı sifətlə Həkəri körpüsünə artıq yaxınlaşıb. Yəni bu dünya miqyasında görünməmiş bir hadisədir ki, hansı ölkənin icra başçısı gedib digər özündən qat-qat uzaqlarda olan coğrafiyaya getsin, burada münaqişənin nizamlanması ilə dırnaq arasında məşğul olsun. Bu ayrı, açıq şəkildə Fransanın Azərbaycana qarşı qərəz idi. Fransanın Azərbaycana qarşı düşmənçilikdir. Artıq bunu biz düşmənçilik kimi başa düşməliyik. Türkiyədən fərqli olaraq, hansı ki öz konkret mövqeyini ortaya qoyur və Azərbaycanın yanında da, amma eyni zamanda Ermənistanla bağlı mülayim zamanı gələndə çıxışlar dedi və bildirir ki, biz yeni münasibətlərə hazırıq, gəlin əməkdaşlıq edən, gəlin sərhədləri açıq və s. Fransa tamamilə qəti şəkildə Ermənistanın yanında dayanaraq burada Azərbaycana qarşı əlbəttə ki, bir mənalı bir düşmənçilik rolundadır. Və BMT Təhlükəsizlik Şurasında, hansı ki biz bilirik ki, BMT Təhlükəsizlik Şurasında bu yaxınlarda Ermənistanın istəyi ilə Azərbaycanla bağlı faktiki olaraq dinləmələr keçirildi və yenidən Fransanın bu məsələni BMT Təhlükəsizlik Şurasında və bu dəfə qətnamə formasına gətirmək istəyi Fransanın Avropa İttifaqının Xarici İşlər Nazirlərinin zirvə toplantısında həm də Laçın ətrafında, Qarabağ ətrafında olan vəziyyəti müzakirə çıxarması bu o deməkdir ki, biz Ermənistandan daha çox Fransa ilə bağlı nə edəcəyimizi düşünməliyik, biz Ermənistandan daha çox Rusiya və ABŞ-la münasibətlərimizin perspektivliyindən haqqında düşünməliyik. Çünki separatçılar kimdir ki? Separatçılara əgər xarici dəstək olmasa, məgər onlar bugün Azərbaycan ərazisində yaşamaqda davam edərlərmi? Xeyr, burada bir mənalı olaraq bu və yaxud digər şəkildə ayrı-ayrı qrupları, maraqları var. Artıq indi xəbər yayıldı, bu xəbər bir neçə gün əvvəl əslində var idi. Bugün artıq onlar toplantı şəklində bunu etdilər. Qarabağdakı Rus icması tərəfindən bəyanat yayıldı və iki gün əvvəl bir bəyanat yayılmışdı ki, Qarabağ nə Azərbaycanın, nə də Ermənistanın belə deyək də, asılı olmamalıdır. Çünki hər iki ölkə bunu bacarmır. Rusiya meyillik artıq bunu biz nəyi görürük? Biz Qaqauziyada yeri gəlmişkən eyni xətti gördük bu yaxınlarda. Bəyanatlar artıq Qaqauziyada verildi ki, bəs Moldova prezidenti, Moldova lideri birbaşa olaraq Qərb-Ruminiya meyilli siyasət aparır. Bizim çıxış yolumuz yoxdur. Yəni bu bir. Rus icması. İkincisi, Ruben Vardanyanın bəyanatları, Aray Qartunyanın bəyanatları, Ermənistanın özünü aparması, Fransanın özünü necə aparması. Bütün bunlar göstərir ki, Azərbaycan qarşısında ciddi çağırışlar var və bu çağırışlar 2025-ci ilə doğru kəskinləşəcəkdir. Hərçənd burada biz digər tərəfdən onu da görürük ki, Fransadan fərqli olaraq Rusiya tərəfindən həm də tərəflərə bir, belə deyək də, resept hazırlanmışdır və onların resepti ondan ibarətdir ki, hüquq və təhlükəsizlik qorunmalıdır, amma orada belə deyək, müstəqillikdən söhbət getmir, orada ayrılmadan söhbət getmir. Bunun üçün onlar bir neçə bəndən ibarət Lavrov tərəfindən müxtəlif məlumatlara görə bir təkliflər də olmuşdur. Hərçənd o təkliflərdə bəzi məqamlar var ki, Azərbaycan tərəfindən mən əminəm ki, qəbul edilməyəcəkdir, amma eyni zamanda həmin o təkliflər ermənilər tərəfindən də tənqid edildi. Və beləcə bu və yaxud digər şəkildə biz görürük ki, ermənilərin məsələlərə maksimalist yanaşırlar. Yəni, əgər 30 il ərzində müharibəyə qədər onlar maksimalist yanaşmasaydı, hər kəs bilir ki, Qarabağdakı ermənilər daha çox hüquq əldə edəcəkdilər. Onlar maksimalist yanaşdılar və hal-hazırda bugünkü gündədirlər. Bugün də Azərbaycan onlara müəyyən hüquqlar verməyə hazırdır. Bu yerli özün idarəçiliklə bağlıdır, bu məktəblə bağlıdır, bu dillə bağlıdır, bu təhsillə bağlıdır və s. Amma əgər sabah Azərbaycan məsələni digər yollarla həll edəcəksə və Qarabağ erməniləri öz xoşları ilə reinteqrasiyaya gəlməyəcəklərsə, biz artıq onlarla digər dildə danışacağıq və faktiki olaraq
heç kim onlara ciddi şəkildə kömək edə bilməyəcək.